Aha yaşı danışır, o elə bilir ki, saldır balası, sızlar ürəyinin başı danışır. Gərəkdir yad edə şəhidlərimizi, şəhidlər yatdığı torpaq danışır. Nə olsun yaşamır, baş-başı üstə, şəkinə baxırsan, ancaq danışır. Qubat, adın möhür salıb, bil ananın dodağına. Ey canını qucaqlayıb, tez-tez basır sinəsinə. Mən nə deyim, axı Allah, de ki dərdin beləsinə. Heç görə bilmədə axı, adaş olan balasını. Göz yaşlı qoyub getdi, arxasıca sonasını. Bu məzar daşında bir qid yatır, yatır yarın qalan. Arzularınla unutma, şəhidlər qəhrəmandılar. Unutma, bu qədər zəhməti anla. Anla ki, ömrünü vətən uğrunda geriyə baxmadan qurban eylədi. Üç rəngli bayrağı alıb əlinə, vətənin sağ olsun deyə söylədi.